Tam əzgi dərs bu dərsimiz 4-cü sinif dərsliyindən Unit 7 Animals Lesson 2 Funny Animals gülməli heyvanlar. Exercise 1 Read the story Three Little Bears and act it out in your group. Mətnə oxuyun, üç balaca ayı mətnini oxuyun və qrupunuzda bunu canlandırın. Hello, hello, hello. Salam deyirlər hər biri. Salam. Look What is it? Baxın, bu nədir? It is my honey. Bu mənim balımdır. No, it isn't your honey. It is my. Xeyr, bu sənin balın deyil, bu mənim balımdır. No, it is my honey. Xeyr, mənim balımdır. Oh no. Ay səni, crash, qəza. It's your honey. It's your honey. Bu sənin balındır. Burada mətnində Şəkillər üzrə mətndə görürük ki, onlar bal üzərində dava edirlər, aylar və ən sonunda heç biri balı götürə bilmir. Və bal dağılır. Exercise 2. Answer the questions. Sualları cavablandırın. 1. How many bears are there in the story? Mətndə hekayədə neçə dənə ayı var? There are 3 bears in the story. Orada üç ayı var. Hikayede üç ayı var. Second. What can you see under the tree? Ağacın altında ne görürsünüz? I see honey under the tree. Ağacın altında bal görürük. Buradan bakabilirik. Ağacın altında bal görürük. Three. Whose honey is it? Bu bal kimindir? The honey is bears. Bal... ayılarındır. Yəni buradan biz bilmirik, üçünü də nəzərə alırıq, ayılarındır deyirik. For are they real friends? Why? Onlar gerçək dostdurlar? Niyə? No, they are not real friends. Xeyr, onlar gerçək dost deyillər. Because they are fighting for honey. Onlar bal üçün savaşırlar, dav edirlər bir-birinə. Buna görə onlar gerçək dost deyillər. Exercise 3. Complete the text with the given words. Mətnini mətnini verilən sözlərlə tamamlayın. Bears sense. Ayıların hisləri. Əvəzə sözlərə baxırıq. Leaves - yarpaqlar, good - yaxşı, smell - qoxlama, qoxu almaq, strong - güclü, see - görmək, bears - ayrılar. Birincidən başlayırıq. Bears have great sense of smell, sight and hearing. Ayıların güclü qoxu alma, görmə və eşitmə duyğusu var. A bear can smell food, their cubs and feel danger from miles away. Ayılar qidaların qoxusunu almaq, balalarının və təhlükəsin təhlükə hiss etdikdə bunun qoxusunu uzaqdan ala bilirlər. Miles away, miles 1.6 kilometrə bərabərdir mil deməkdir. Bears have good eyesight to. Ayıların həmçinin yaxşı görmə qabiliyyəti var, yəni görmə bacarığı var. It helps them to see ripe fruit and nuts. Bu onlara dəymiş meyvələri və fındıq, qoz fındığı görməyə kömək edir. Bears strong senses help them to feel the small food under leaves and buds olacaq. Deməli ayların güc ayların güclü hissləri onlara ağacların yarpaqların altında və kolların altında balaca xırda ərzaqları his bilmələrinə, hiss etmələrinə kömək edir. Bu şəkildə tamamlayırıq. Yenə təkrarən birinci birds olacaq. Aylar. 2-ci can smell olacaq. 3-cü have good eyesight olacaq. 4-cü tusi olacaq, 5-ci strong senses olacaq, sonuncusu isə leaves and bushes olacaq. For answer the questions. Çalışma 4, suallara cavablayın. Do you like to watch films about animals? Heyvanlar haqqında film izləməyi xoşlayırsınız? Yes, I like to watch films about animals. Bəli, mən heyvanlar haqqında film izləməyi xoşlayıram. Are you afraid of any animals? Sən hər hansı bir heyvandan qorxursan? Yes, I am afraid of wolf. Bəli, mən canavarlardan qorxuram. Do you think it is good to keep cats and dogs at the zoo? Siz düşünürsünüz ki, zoorpakda pişikləri və itləri saxlamaq yaxşıdır? Yəni onlar ev heyvandır. Əslində zorpaqda olması düzgündürmü? No, it is not good. I think we keep cats and dogs at the garden or home. Biz bu yaxşı fikir deyil. Biz düşmən düşünürəm ki, pişikləri və heyvanları bağçada saxlamaq lazımdır və ya ev evdə saxlamaq. Yəni onlar ev heyvanlarıdır onun üçün. Paul, can you make any sounds like animals? Sən heyvanlar kimi bir səs çıxarda bilərsən? Yes, I can make any sound like animals. Bəli, hər hansı bir heyvana bənzər səs çıxarda bilərəm. Məsələn, miau pişiklərin çıxardığı səs. 5. Do you like animals? Sən heyvanları xoşlayırsan? Yes, I like animals. 6. Is there a zoo in Azerbaijan? Azərbaycanında bir heyvanat parkı var? Yes, there is a zoo in Azerbaijan. Berlində Azərbaycanda heyvanat parkı var və Dedə Qorqud parkının yaxınlığında, Gəncəlik metrosunun yaxınlığında yerləşir. 7. Do you like going to the zoo? Sən zoor parka getməyi xoşlayırsan? Yes, I like going to the zoo. Berlində Mən zoor parka getməyi, heyvanat parkına getməyi xoşlayıram. 8. Why do you? Why do people visit the zoo? Niyə görə insanlar heyvanat parkını ziyarət edirlər? People visit the zoo because insanlar heyvan parkına parkına ziyaret edildiler çünkü because they want to see wild animal onlar ve hayvanları görmek isterler. ona göre de heyvan parkını ziyaret edirlər bu şekilde cevap verə bilərsiniz Exercise 5 say the baby animal names and write them in your notebook Bal, heyvan balalarının adlarını deyin və dəftərinizə qeyd edin. Baxırıq, inək balası var burada. Calf olacaq. Həmçinin fil balasına da biz calf deyirik və cub aslan balası chick, cücə, maral balası fawn və qoyunun balasına lamb deyilir. Bunları hərf-hərf sizə bildirirəm. Deməli, inək balası ilə fil balası eyni. C A L F C A L F kalf yazılır. Aslan C U B kap aslan balası. Çik chick, çıkından bilirsiniz. C H I C K çik ve faun F A W N F A W N faun maral balası ve sonuncu lamb L A M B L A M B şeklinde yazılır. Exercise 6. Next exercise. Exercise 6. Read and learn the poem. Okuyun ve şehri öğrenin. I can run. Mən kaçabilirim. I can walk. Mən gezebilirim. I can climb. Mən dırmaşa bilirəm. I can jump. Mən tullanabilirim. I can go in. Mən daxil ola bilirəm. İçeri gedə bilirəm. Where I am. Mən haradayam. Açu. Aha, I can fly. Mən uça bilərəm. Max exercise exercise 7. Read and learn the poem. Şeiri oxuyun və öyrənin. My animal is a puppy. Mənim heyvanım bir it balasıdır. Its fur is soft like cotton. Onun dərisi pambıq kimi yumşaqdır. Its eyes are brown like chocolate. Onun gözləri şokolad kimi qəhvəidir. Its body is like rabbit fur. Onun bədəni dovşan xəzi kimidir. Its ears are pointy like a wolf. Onun qulaqları canavar kimi işarəlidir. Its legs are soft like a bear's. Onun ayaqları bir ayının kimi yumşaqdır. Its it sound like the wind. Onun səsi küləyə bənzəyir. Dərsimiz bu qədər. Gələn dərsdə görüşənədək. Sağ olun, dərslərinizdə uğurlar.